Fərid 2000-ci ildə 20 avqustdan anadan olmuşdu. Fərid çox qaynar uşaq idi, əldə olsa dayana bilən uşaq döyüldü. 2019-cu ildə hərbi hissəyə yola saldıq. Birinci dəfə Sumqayıt hərbi hissəsində idi. Fəridin o qaynarlığı, zıvraqlığı ordayı komandirlərin də nəzərinə çatdı və onu xüsus təyinatlı dəstələrə seçdilər. Ondan sonra o xüsus təyinatlıların hissəsində hərbi xidmətinə davam elədi. Hərbi xidməti gedəndən sonra bu döyüşlər başlamış. Bu Murov yüksəkliyini də vuruşmuşlar, Murov yüksəkliyini əldə eləmişdilər. Sonra isə onlar qayıdıb Füzuli istiqamətində döyüşmüşdülər. Füzuli istiqamətində döyüşüb və Füzuli Cəbrayıl istiqamətində döyüşmüşdülər. Şəhid olmuşdu. Arzularım var idi, hamısı qaldı. Mən balam şəhid oldu. Sanki şəhid olacağını bilirdi. Daim bizə deyirdi ki, siz məni xatırlayacaqsınız, yüksəklərdə xatırlayacaqsınız. Həmişdən əvvəllə danışırdı ki, biraz ehtiyatlı olun. Nə bilim, deyirdi, yox, siz məni həmişə qabaqda görəcəksiniz. Fərid bizim Ağdaşın, məktəbimizin fəxridir. Bir partada oturmuşuq, bir sinifdə dərs keçmişik. Fərid çox mehriban uşaq idi, çox sakit uşaq idi, həmçinin çox vətənpərvər uşaq idi. Fəxr edirik, həqiqətən. Sinifdaşlarım olaraq, Ağdaş sakini olaraq deyim, həmçinin də qonşu olmuşuq onunla. Yəni, bütün günümüz bir yerdə. Hissədə də, döyüşlərdə də hamıdan ilərdə gedən uşaqlardan idi. Minamyot atan kimi o seçilmişdi artıq. Komandiri də onu qeyd edirdi ki, Fərid minamyotu bir nəfər apara bilməzdi. Həmişə 3 nəfər, 4 nəfər aparmalı idi. Ancaq Fərid silahını heç kimi vermirdi, tək özü daşıyırdı həmişə. Humanitar musiqi məktəbində oxuyarkən hələ Hələ ya əskər getməmişdi, ya heç müharibə söhbəti yox idi. Mənə deyirdi ki, mən Şuşa musiqi məktəbini Şuşaya aparacam, köçürtcəm onları ora. Hələ onda heç müharibənin söhbəti də yox idi. Gəldi, başladı müharibəmiz, vətən müharibəsi. Allah prezidentimizdən razı olsun ki, bu qələbəni cəmaata yaşatdı. Məğrur döyüşçülərin hesabına. Xüsusi təyinatlıların hesabına, komandirlərin hesabına.